Da Əlizəhmətənin BBC paylaşım edibdi. Nə paylaşım edib bilirsiniz mi? Maaşları, maaş cədvəllərini. Yəni dəyərli Əlizəhmətənin burada qrafikini BBC girib əldə edibdi. Yəni məmurların aylıq maaşları nə qədərdir? Baş nazir Əli Əsədov 1170 özür istəyirəm 11.070 manat maaş alırmış. Bu təkcə maaşıdır ha. Yəni bunun prezident təqaüdü var, paketi var, paketi var, prezident təqaüdü var. Elə bil ki, bu məmurlar arvaddırlar, paket qoyurlar. Yəni bunlara paket verir İlham Əliyev. Paketi var, yenə deyirəm, şirkətləri var, holdingləri var. Hələ baş nazir o çox zəngin bir adam idi. Bunun şirkətləri, holdingi bilirəm də o Tovuzlu, Tovuz TV-nin rəhbəri nədir? O gədə var o. Eşşək oğlu eşşək. Bax o bunun əmlakını da fırlayır, arvadını da fırlayır. Əzəmətən Süleymanov deyilən biri var. Ey Süleymanov o. Musa. Tovuz kanalının rəhbəri. Sonra da gəldi əmi qayırma, gəmi qayırmanın başında duran. Yəni baş nazirə baxın ha. Təkcə maaşı, təkcə akladı 11.070 manat. Keçək baş nazirin müavini Yaqub Eyyubov. 9.780 manat. Nəredeyse 10.000 manat maaş alır ha. Öz də hamısı milyarderdir ha, milyarder. Keçək bunların maaşı ehtiyacı yoxdur zaten. Baş nazirin müavini Əli Əhmədov. 9.450 manat. Bu da milyarderdir. Xarici İşlər Naziri Ceyhun Bayramov. 7.650 manat. Ailə və Qadın Uşaq Problemləri üzrə Komitənin sədri Bahar Muradova. Bahar gələn də səndə açarsan göy çəməndə. Bahar Muradova 7.650 manat. Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini Umara o ekoloji əvvəl bir göyçə şey var idi, hava haqqında proqnozlar danışırdı. Mən də uşaq vaxtı olanda elə ona gözəl gözəldir deyə Məssən kimi 90-60-90 olduğuna görə ona baxırdım. Hava zadı mənə maraqlı deyildi. Amma Umara xanımın götü başı maraqlı idi. Bütün ofiserlər onu baxırdı. Elə mən təzə kursant olanda da, zabit olanda da, əsasən zabit olanda Umara hər səhər kombatım var idi şeydən yardımlıdan. Deyirdi Umara nə dedi Umara ölürdü kombatda Umaradan. Umara karoçi zor şey idi. Belə deyək də. Neyse Umara deməli zor şey olduğuna görə gətirib nazir müavinin qoydular. Bir hava proqnozu oxuyana. Necə ki süpürgəçini Erdoğan qayra qayra gətirdi şey qoydu ha. Millət vəkili elədi. Eləcə də İlham Əliyev. Bəli. Deməli Bakı Şəhər İcra Hakimiyyətinin başçısı 7.650 manat. Bunun təkcə 10.000 evi var elə Bakıda. Buna şey mi lazımdır? 10.000 evi var Bakının icra başçısının. 10.000 evi var. Bakıda, elə Bakıda, hələ xaricdə olanı demirəm. Buna lazımdır mı ki sən 7.650 pul verirsən? Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Nizami Bayramov. Vay, bu adamın ayıq vaxtı olmur. Bütün Gəncə bilir ki, bu adamın ayıq vaxtı olmur. Hər zaman piyandır, özü də petuxdur biləsiniz. Özü də Gəncə İcra başçısı petuxdur. Buna da verilə 5.625 manat. Abşeron rayon İcra Hakimiyyətinin başçısı 4.587 manat. Samux rayon İcra Hakimiyyətinin başçısı 4.225 manat. Xızı rayon İcra Hakimiyyətinin başçısı 3.837 manat. Axı nədən elə rayonlar var ki, məsələn, Qarabağ bölgəsində daha da məsələn pis vəziyyətdə mən Bərdə rayon. Burada olmalı idi ən çətin rayon Bərdə rayonu. Niyə məsələn bu icra başına bu qədər pul verirlər, o bir icra başına bu qədər pul verirlər? Neyse, değerlendirmeden bu məxfi siyahıcı var. Məxvidir, ələ keçilibdir. Bunu gizlədirdilər, yəni. BBC əldə edibdir. Bunu baxın, əzəmətənlərim, değerli soydaşlarım. İndi görün, Mikail Cabbarovun şöbə rəisi olan, nədir o, İlham Əliyevin oğlu Heydər Əliyev nə qədər pul alır?
İndi görün Leyla'nın adı neçə yerdə gedir, arzuların adı neçə yerdə gedir. Ay, gör bu sürtük ailənin nə qədər, harda, nələr paylaşıb, nələr alırlar, nələr neynirlər. Nəysə, başım rahat.